Sağ olsun Eyyüz.5 efendim. Kazandırdı. Bak paltarları paltaryan maşın yiyecek. Evleri de tostoranla temizleyeceksin. Daha sen ne iş kalır ben bilmirəm de. Mənə də o iş kalır ki, mən də notebookda kaynanamı gözə girmək üçün dadlı yemək reseptləri axtarım. Həftə 2-5 gün. Saat 8-dən 11-ə kimi. Siz de multivitamini dinleyin ki, bu hediyeleri siz de kazanırsınız. Sınalım gelinimin. Anamın yemeğinden yoktu. De, anamın yemeğinden yoktu. Deyir, gözəllik dünyanı xilas edəcəyi kimi elə mətbəxi də xilas edir. Çünki hər bir bəyin könlünü almaq asan bir iş deyil. Onun üçün gözəl, ləzzətli, dadlı, duzlu, biraz da yağlı yemək hazırlamaq lazımdır. Amma istənilən xanımın könlünü almaq biz bəylər üçün bir su içim kimi bir rahatdır. Niyə görə? Çünki ən kiçik xoş sözdən belə xanımlar xoşbəxt olurlar. O xoşbəxtliyi də bizim balalara ötürürlər. Ona görə də elə balalarımız da biz də deyirik ki, anamın yeməyindən yoxdur. Xoş gördük, telemekanın ən pozitiv verilişi olan anamın yeməyindən yoxdur verilişində. Gözəllikdən danışdıqsa, gözəl xanımlar da bugün qonaq qismində dəvət etməliyik. Onlar kimlərdir? Sevilən Dilafərcı, Aysellə Könül və Cəmilə xanım, Günel xanım bizim qonağımızdır. Xoş gördük dostlar, xoş gəlmişsiniz. Xoş gördük, xoş gördük. Buyurun. Xoş gördük. Hə, xanımlar, yemək bişirə bilirsiniz? Yox. Əla. Nətəz cavab verdin, Könül, biz deyədin mədə? Əvvəlcədən, Könül əvvəlcədən dedi ki, Günel xanım, yemək bişirə bilirsiniz? Bəli, əlbəttə, bişirin. Mən də bişirirəm. Bir dəfə bişirmişsiniz, görmüşəm. Qəşəng də bişirmişdiniz, necə oldu? Qalib idiniz yoxsa onda? Qalib olduq, bəli. Hətta rəqib tərəfdə bizim yeməyimizi bəyəndi. Baxmayaraq ki, rəqib idi, deyə bilərdi, yaxşı deyil. O zaman elə sizdən başlamaq istəyirəm. Sizi göndərək izləmə otağına. Nə qədər də olmasa burada praktikası olmuş bir xanım var da. Göstərsin ki, necə yarışmaq lazımdır. Öyrənin. Buyurun qızlar. Yaralamaq təcrübənizdə öyrənin. Otik olaraq siz dayanırsınız. Burada Könül xanım keçir mətbəxə. Yandıq Könül. Bişirə bilmir. İndi də üzr istəyirəm, zəhərlənəcəksiniz. Hər bir şey ola bilər də Könül xanım. İndi elə hazır, ən çox yemək bişirməmsiniz. Yox, yüngül şeylər var. Pomidor, yumurta, kartoşka qızartması. Nəsə, uşağa yemək kim bişirir? Mama. Can ana, can, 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 can ana, ana. Görək burada nə var, yenə də... Həkə yerinizi dəyişək. Yox, bacaracaq. Bəli, bizim xanımlar hər zaman, hər bir işin öhdəsindən gəlir. Necə ki, 3, 2, 1, bunun öhdəsindən gələcək. Vay, vay, vay. Pomidor yumurta edin, sən acı bir bərək. Ən asandı. Hə, ən yaxşısı. Hə, Aysə xanım? Bundan nə inəmək olar? Gəl eləyəm, pomidor yumurta edəyim üçün acı biber at. Yəni mən, haradasa 17 ilə yaxındakı restoran sifərəsin deyəm. Mələk indiyənə qədər bilməmişim ki, sən demə lobiyə acı biber deyirlər. Aha, lobiyadır. Lobiyanı pomidor yumurtaya qatmamışsın. Gönülün qələmi güclüdür də, yoxsa ki, belə mətbəx işləyək. Arda gülməyin, yazacam sizdən. Lobiyadan nə inəmək olar? Ciddi bu lobiyadır. Dadına baxa bilərsin. Konserv olunmuş lobiyadır. Qızardım bunu. Konserv olunmuş lobiyadır. Bunu da qatmışsın. Peki biz yerimizi dəyişək. Nə bişirə bilərik? Konservləşdirilmiş deyək, çiğ olsaydı, hə, qızartma olardı. Ləzzətli bir yemək olmalıdır. Bir dəqiqə vaxtımız var, bir dəqiqə vaxt! Aysel, Aysel. Nəyini? Baş! Düşünək də. L-A-D-Ü! Başda, başda. Nəyindən başlayayım, Aysel? Markov, Markov götür. Salat edəyəlim, Markov. Tez, tez. Qablonu da çox gözəl qaçıram. Ayqqabını çıxardasın da, buradan qoyub, o boyda buradan var. Kök. Biber. Biberini tam içindən də götürəm. Palqar biberi, amma rəylisindən. Rəyli biber. Yumurta, yumurta.
yumurtanın sarısı. Yumurta kala demiştim. Ay kız buradadır, buradadır yumurta. Tez kendini aradan gördüm. Böyle bizim kaşen burada can rahatı xəmir açanımız da var ha. İstəsiniz. Limon. Aha limon. Nəsə hazırlaya bilərsiniz. Limon. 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 Makaron da götür. Makaron niyə yiyirsən ay bacı? Elə can o. 10 saniye. Tuz ele götürülmeyip, yağ götürülmeyip, istiyoz götürülmeyip. 7, 6, 5, 4, 3, 2, 1. Bak tamamdır. Koydum da. Eyvallah. Ayşe bundan işte. Benim hiç birbirine uygun olan erzaklar duruyor burada. Çok sık göğertiden. Ben Ayşe Hanım'ın zövqindən seçiminə arxayınam. Deməli, rəngli biber, limon, yumurta, yer kökü, duz və qidam. Yumurtanı qoy qaynasın. Yaxşı. Yumurta qaynayacaq. Roman Şəfiyev deyir ki, bu yeməyin hazırlanması üçün nə az, nə çox, düz 17 dəqiqə vaxt verirəm. Madam ki, Roman 17 dəqiqə deyir, olsun 17 dəqiqə və vaxt başladı. Başla. Başlı-başlı qazan, su doldur. İş arasındadır ki, burada həmişə iştirakçılar gələndə vaxt başladı sözündən sonra birinci işlədiyimiz söz... Qazan. Qazan. Burada safetka salıq. Qazan. Tava. Qazan, qazan. Bıçaq. Bıçaqlar haradadır. Sonra doğrama tahtası haradadır. Vaxt gedirək, əzizim. Biraz cəld. Aysel xan burada olsaydı, nələr hazırlayardı, nələr bişirə. Aysel xan, doğrudan hansı yemək belə ləzzətlə bişirə bilirsiniz? Yarpaq dolması. Valla hələ görməmişəm. Birinci sinifdən... Sizin də tanışın, bir təkizil var da. Birinci sinifdən mən dolma tükürəm. Amma görməmişəm. Necə dolma? Xırda-xırda, uzun yoxsa uzun-uzun. Sarma edirsiniz. Hətta o vaxtı atam müharibəyə gedəndə, mən mama hazırlayırdım, mən də balaca qazançada özüm atam üçün hazırlayırdım ki, papa gələndə şeydən, müharibədən, imunə mənim dolmamı yiyəcək, mənim hazırladığım dolmamı yiyəcək. Ona görə indiyənə qədər o əldəki qabiliyyət, əldəki duz, dad, o qalıb. Ki, yemək üçün. Mətbəxi ümumiyyətlə sevirəm. Mətbəx gözəl. Ən böyük arzularımdan biri çox böyük evim olsun və çox böyük mətbəxim olsun. Çox zaman deyirlər ki, xanımların ən çox sevdiyi yer salonlardır. Amma mən oyuna razılaşmıram. Çünki nə qədər də olmasa, xanımlar mətbəxi çox sevir. Çünki onlar orada öz sevdikləri üçün, öz əzizləri üçün yeməklər hazırlayırlar, sevərək yeməklər hazırlayırlar. Amma bu da həqiqətdir ki, hər xanım da mətbəxdə çox olmağı sevmir. Mən sevirəm mətbəx. Zəhnim gelir mətbəxdə. Yumurtanı da qoy tez qaynasın. Qoymuşam. Qoymuşam. Heç sevmirsən mətbəxə? Heç. Niyə? Nəyini sevmirsən bana? Sevmirəm də, həvəsim yoxdur. Ümumiyyətlə, Ayşə xanım, qadınlar nəyi sevmir? Mənə qab. Qadınlar nəyi sevmir? Şüşə qab, şüşə qab. Şüşə qablar orada. Mən sevmirəm. Ümumilikdə, pəncərə silməyi sevmir, sonra... Sonra nəyi sevmir? Könül xanım, nəyi sevmir qadınlar? Qab yumaq falan əyləncəlidir. Valla, mən bir dənə yemək pişirməyi sevmirəm. Ümumilikdə qadınlardan danışsaq necə? Yaxşı, nə istəyirlər, nə gözləyirlər? Qadınlar nə istəyirlər? Ki onunla da onlar xoşbəxt olsunlar. Nə istəyirlər? Qadınlar nə istəyir? Qadınlar diqqət istəyir. Diqqət. Sonra? Sevgi. Sonra? Hörmət ən əsas birinci. Bravo, bravo, bravo. Könül xanım. Könül... Üzüklər, sırğalar, evə gedəndə komisi çıxır bir-birə. Evə gedəndə boşayacaq həmə. Bir həyat yoldaşı demirmi ki? Hənə Allah çıxır. Ay başvədənim. Ay sənə quzu kesim. Nə bişirmisən? Yeməyə nə var? Mən axı nə qədər ana yeməyi, mən nə qədər qaynana yeməyi yiyəcəm? Könül o baxımdan şanslıdır. Çünki həyat yoldaşının bir yerdə işləyir. İkdə jurnalistlər. Ona görə, yəni evə birlikdə gedirlər. Biz evlənməmişdən qabaq, bir dostumuz var, Kamilə. Müqabilə bağlamışsınız ki, qardaş, bana mən yemək pişirəcəm. Kamilə dedi ki, bizim qızımız yemək pişirə bilmir. Sonra qaynananda ilçi gələndə dedi ki, bəs bu qız yemək pişirə bilmir. O dedi ki, mən özü pişirəcəm. Valla, mənim yoldaşım çox qəşən yemək pişirir. Mən də hər zaman yazıram ki, yemək yiyəsən, deyə narahat olma bir şey atışdıracaq.
Elə bax, yoldaşınız adı nədir? Məhəmməd Türkmən, o da jurnalistdir. Minval Info saytının baş redaktorudur. Bizə salam göndərirəm. Məhəmməd, qardaş, bütün işləri körləyən əvvəlcədən sənsən. Qardaş, sənə zəng eləyəndə ki, evdə nə var yemək bişirməyə, deyirsən ki, nə bişirmirsən? Nə bişirmişdinsə ondan var. Düzdür, Aysel xan. Evə gedəndə nə bişirirsiniz? Bax, öz eviniz üçün yeməyi siz hazırlayırsınız da, yəqin ki, məlum məsələdir. Mən bəzən mən hazırlayıram. Mən valideynlərlə yaşayıram. Ona görə anam hazırlayır ümumiyyətlə. Amma ki ev günüm olanda mən mütləq nəsə bişirməliyəm, hazırlamalıyam. Öz Instagram səhifəmdə də paylaşıram. Görünməyə hazırladıqlarımı. Amma xoşlayıram. Özdə xoşum gəldi bir neçə çeşid hazırlayım. Amma nə olursa da olsa ana yeməyi kimi ləzzətli olmaz. Ana yeməyindən həqiqətən yoxdur. Yoxdur. Ana yeməyi nə olursa olsa heç bir ləzzət dünyanın heç bir nemətinin dadı ona gəlib çata bilməz. Neymətlərdən söhbət düşmüşkən, mən də bizim məhsullardan, bizim sponsorlarımızdan məlumat vermək istəyirəm. Bergov 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Bergov hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar. Bir sözlə, mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var. O da Bergovdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. 11-21 basmati standartına cavab verən, heç bir qarışığı olmayan Aləmşah düyləri Hindistanın Karnal vilayətində becərilir. Becərilən çərtik müasir texnologiyalarla təchiz olunmuş sitar zavodunda təmizlənir, ələnir və ölçülərə uyğun qruplaşdırılır. Hazır məhsullardan nümunələr götürülərək laboratoriyada keyfiyyəti və ölçüləri yoxlanılır. Bütün analizlər bitdikdən sonra məhsul qablaşdırılaraq ölkəmizə gətirilir. Yalnız və yalnız Oba Marketlər şəbəkəsində satılır. Oynaq və əzələ problemləri həyat keyfiyyətini kəskin pozur. Bu problemləri aradan qaldırmaq üçün Artex Plaster və Artex Lasyon artıq sizin xidmətinizdədir. Artex Plaster yeni innovasiya, özündə 3 növ müalicəvi üsul cəmləyən vasitədir. 12 saat dayanmadan zədələnmiş toxmaya infraqırmızı şua ötürərək ağrı kəsici və hüceyrə səviyyəsində müalicəvi təsir göstərir. Artex Lasyon isə 1000 dərdin bir dərmanı sayılan qara zirə və xüsusi müalicəvi bitkilərin efir yağları ilə zənginləşmiş təbii vasitədir. Artex Lasyon dəri qatından sorulur, iltihab əleyhinə təsir göstərir, spazmanitik və ağrı kəsici effektə malikdir. Bu xüsusiyyətlər Artex Lasyonu oynaq və baş ağrılarında, sinusit və haymaridlərdə əvəz edilməz yardımcı vasitə edir. Artex ağrısız hərəkətdir. Nur çörək təbiidir, yoğrulması üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Təbii acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Bu da çörəyin keyfiyyətini, dadını, ləzzətini və yumşaq qalmasını təmin edir. Çörəyin daha dadlı və yumşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörəyi istifadə etdiyi də tez həzm olunur, mədədə köp və ağırlıq yaratmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası ham mal və hazır məhsulun keyfiyyətinə nəzarət edir və zavodda gigiyenanın qorunması ilə bağlı xüsusi şöbə fəaliyyət göstərir. Bu da çörəyin istehsalından daşınmasına qədər olan gigiyenik prosesə nəzarət edir. Türkiyə istehsalı olan qarğıdalı qidam yağları. Ləzzətlidir, dadlıdır, keyfiyyətlidir. Qidam yağları ilə hazırladığınız bütün yeməklər, qızartmalar, şorbalar ləzzətli, dadlı və həqiqətən də vitaminlərlə zəngin olacaq. Bu yağdan istifadə etdiyiniz zaman evdən yağ qoxusu gəlməz, ağızda acılıq olmaz, mədəyə qıcqırma verməz. Təşəkkürlər Türkiyə istehsalı qarğıdalı qidam yağlarına. İtaliya istehsalı olan Nutcrem şokolad yağları ləzzətlidir. Ona görə ki, tərkibində fındıq yağının faiz dərəcəsi yüksəkdir. Keyfiyyətlidir, ona görə ki, palma yağından yox, günəbaxan yağından hazırlanır. Fərqli qablaşdırmada da, şirniyyatlarda, istədiyiniz növ səhər yeməyində, qəlyanatda da istifadə edə bilərsiniz. Sizə başqa bir məhsul haqda məlumat vermək istəyirəm. Yerli lay-lay vafilləri gigiyenik şəraitdə tam avtomatlaşdırılmış müasir fabrikdə əl dəymədən hazırlanır. Vafillər kakaolu, fındıqlı, qaymaqlı, banallı, çələkli,
Cappuccino'lu. Ümumilikdə 12 fərqli çeşiddə istehsal olunur. Hər birinin öz ləzzəti var. Hər kəs öz zövqünə uyğun çeşidi ala bilər. Laylay vafilləri 100% Azərbaycan məhsuldur. Naxçıvanda istehsal olunur. Nati Biskivit və Şokolad Fabrikinin laylay vafilləri bütün marketlərdə var. Qeyd edim ki, laylay vafilləri Moskvada keçirilən sərgidə ən yaxşı qida 2019 mükafatına layiq görülüb. Təşəkkürlər dostumuz Natiya. Azərbaycanın ən böyük mətbəx mebili mərkəzi olan Mutfakçı barədə məlumat vermək istəyirəm. Mətbəx mebilləri Almaniyanın Hettig şirkətinin məhsulları ilə təchiz edilib. Mətbəxlərdə suya davamlı panellərdən istifadə edilir ki, bu da mətbəxin uzun ömürlü və yüksək keyfiyyətdə olmasını təmin edir. Mutfakçı dizayn və mətbəx mərkəzində klassik, modern, vintage stilli və ən çox fasaddan ibarət istənilən zövqə uyğun mətbəx mebili tapmaq olar. Müştərilər öz mətbəx otaqlarını ödənişsiz dizayn edə bilərlər. Mükəmməl dizaynlardan yüksək keyfiyyət və münasib qiymətdən razı qalacaqsınız. Ünvan Həsən bəy Zərdabi prospekti 12, telefon nömrəsi 050-203-33-00. Təşəkkürlər Fayda Tikiş kampaniyasına. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş kampaniyasına təşəkkür edirəm. Mənim üçün hazırladığınız özəl uniformalara görə. Və təşəkkürlər Tiramisu jurnalı. Tiramisu jurnalı bütün marketlərdə satışda var. Supermarket, hipermarketlərdə satışda var. Və istədiyiniz zaman, istədiyiniz vaxt yemək hazırlamaq istəyəndə Tiramisu kitabı, Tiramisu jurnalı mütləq əlinizin altında olsun ki, ən düzgün dəsturlar buradadır. Bu təkcə yemək jurnalı deyil, eyni zamanda yemək və yaşam jurnalıdır. Neyse, bu gedir dostlarla bir yerdə söhbət edəyim. Bax. Xanımlar, xoş gördük bir daha. Xoş gördük. Nə vaxtsa salat pişirəndə kök, salat hazırlığında kök pişirmişsiniz də? Bəli. Necə pişirmişsiniz? Suya atmışıq pişirmişik. Əvvəlcə nə eləmişsiniz? Əvvəlcə soyuruq, yəni tez lazımdırsa onu biraz doğru ki, tez pişsin. Bəli. Amma qabığını soymadan elədir. Çox xanım düz deyə, soymadan pişirir. Vaxta baxır, amma narahat olur da. Soysa daha tez olar da, daha pratik olar. Cəmilə xanım, orada olsaydınız nə pişirərdiniz? Lobiya çıxmışdı. Yəni, məncə lobiyadan pomidor yumurta pişirmək istəməzdim yəqin ki, könül ki. Pomidor yumurta var, lobiya çıxıb deyir pomidor yumurta şey. İndi o bir yanı ye, Günay xanım. Deyir ki, bu acı bibərdir. Lobiyanın görüntüsü hara, acı bibərin görüntüsü hara. Yəni, ən azından, heç olmasa şorbada istifadə eləyərdi onu. İndi gönlü o yoldaşına çəkir də. Kişinin özü də deyir, ürəyinə gedən yol mədəsindən keçir. Yəqin o restoranlardan belə... Yəqin ki, Məhəmməd bəyin mədəsində yaman tıxac var. Təşəkkür edin, yeməyimiz... Necə yol tapılar? Aysel xanım, istədiyiniz vaxt keçib kömək edə bilərsiniz, ha? Mayonez, mən nəsə gətirə bilərəm də. Gətirə bilərəm, ha? Əlbəttə ki, buyurun, dinləyəcək basın gəlin. Soyducuda. 1 dəqiqə 20 saniyə. Mən indi başa düşdüm ki, niyə, buyurun. Niyə? Könüllər evdə yemək pişirməyə icazə vermirlər. Gəl, ki, sən ən yaxşısı mətbəxə girmə. Əgər mətbəxə girib, bütün bizim... Nəsə, limon çıxdım. Aha. Şöyə, hazırdır. Nə qədərim qalma? Nəsə, 20 saniyə. Uşaqlar, bir sürü istəyirəm indi də. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, vaxt tamamdır. Bravo, bravo, kanalına fəxr eləyirəm. Məncə də evdəkilər də fəxr eləyəcək. Artıq neçə ildə ailəsiniz? 3 ildir. 3 ildir Məhəmmədin mədəsi əldən getdi. Buyur, bunun rəqibləri mən də buna aparam, Yusufə. Utan atanım, olsa aparam. Şahib falan olacaq. Öncə bir şey soruşaq. Siz yağla zeytun ikisindən də qatdı. Yağla mayonez ikisindən də qatdınız. Hamısından. Dəqiq zəhərlənməyəcək. Hamısından. Gördün necə dedi? Hamısından. Sən birinci götür, mən risk eləmirəm. Onu da yiyəcək, sən yiyin. Duzlu. Duzlu. Amma bu yaxşı əlamətdir. Duzlu pişirəndə deyirlər, yoldaşın səni çox istəyir. Yoldaşın səni çox istəmir, sən yoldaşını çox istəyirsən, tərsinə.
Çok yağlıdan da duzludur. Duzlu. Yağ da çok. Famil Hüseynov, minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Demək olar ki, dad ümumiyyətlə yoxdur. Duz, istiyad. Belə bir salat yeməmişdim. Bu günlərə mənə nəsib oldu. Bu qədər. Sağ olsun, 100.5 FM qazandırdı. Bax, paltarları paltaryan maşın yuyacaq. Evləri də tostoranla təmizləyəcəksən. Daha sənə nə iş qalır, mən bilmirəm də. Mənə də o iş qalır ki, mən də notebookda qaynananın gözünə girmək üçün dadlı yemək reseptləri axtarım. Həftə 2-5 gün. Saat 8-dən 11-ə kimi. Siz də multivitamini dinləyin ki, bu hədiyyələri siz də qazanasınız. Mənim gəlmimin. Rəngarəng olsa da onun dadı, ləzzəti necə idi? Duzlu idi. Öncə onu deyə bilərəm ki, çox duzlu idi. Mən belə güləxam, salat kimi qəbul eləmək olar onu? Salat kimi qəbul eləmək olar, amma çox-çox ac olanda məcburiyyətdən yemək üçün. Məcburiyyətdən, bəli. Mən istəyərdim ki, siz yerinizi dəyişəsiniz. Dəyişək. Bəli. Problem yoxdur. İstəyərdim yerinizi dəyişəsiniz. Deyir, bu meydan, bu da şeytan. Hə. Çox dedim, başıma gəldi. Bəli. Çünki Günəy xanımdan bəzi pilates hərəkətlərini istəyəcəm ona görə. Aha. Hə, biz o vaxt dərsində siz burada yemək bişirin, biz də orada, siz orada aktivist olacaq, eləyəm mi? Yox. Deməli, 3, 2, 1. Qarox. Nə bişirəm? Valla. Yaşıl noxud. Paytaxt salatı əsasən bilirəm. Ən qəşəng bir yemək var. Bax, onu deyə bilərəm. Qoy görəm, onun sosu var burada. Aş. Birdən-birə onu görən kimi, var. Əslində, ondan da vurmaq olar, qəşəng olar. Egg and rice, egg and rice deyirlər. Xarici yeməkləri bilmir. Çox sadə, ləzzətli yumurtanı skramlet edirsiniz. Düyünü, yumurtanı bişirənlə, qayğanaq kimi bişirib südlə. Onu xırdalayırsınız. Onu birləşdirirsiniz bişmiş düyü ilə. Ona yaşıl noxud əlavə edirsiniz, qarğıdalı dənəsi əlavə edirsiniz, bir bağlıca soya sos və... Dəqiq ağız dadına uyğun olur. Qəşəng. Problem yoxdur, bişirə bilərəm. Hazırıqsa, mən bir-bir yerlərini deyərəm. Qarğıdalı, yumurta, tereyağı. 3, 2, 1 dəqiqə, vaxt başladı! Qarğıdalı yoxdur. Qarğıdalı yoxdursa, sos götür, sos, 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 bir-bir, aha. Ondan sonra süt, sonra nə lazım idi, sonra nə sürətdim, kələyağı orada, yumurta qabaqda, 30 saniyə, yumurta. Mən kömək eləyə bilərəm. Yox, siz yalnız bir şey, aha, yumru deyi. Uzun düyü. Aha. Gəlin. Əla. 20 saniyəmiz qalıb. Yumurta. Deyə yumurta. Yumurta burada. Harada? 2 dənə bəsdir. 3 dənə götürmədən lazım olar. Əla. Hər ehtimala qarşı duzla yağ da götürməyi məsləhət görərəm. Duru yağı. Duru yağ, duz. Duz burada. Duz burada. Duz burada. Aha. 5, 4, 3, 2, 1. Vaxt tamamdır. Görüm, nəsə yadımdan çıxıb. Mən cədal tapmadıq. Qız döyürü, kalaş nəsə. Da-da-da-da-da-da-da. Bir yorunu gəlir hazır. Bəli, hər bir şey burada qaydasında. Uzun düyü, süt, sonra kərəyağı, yumurta, qidam, sos istifadə edir. Soya, bizdə Worcester'da, o da ola bilər. Heç bir qoxusu yoxdur. Və yaşıl noxud. Qarğıdalı dənəsi götürməmədi sən? Yox, qarğıdalı dənəsi yox idi. O baxın, soyuducuya. Görün, varsa mən ona hədiyə edəcəm sizə. Birinci onu aktardıq, yox imiş. Qarğıdalı dənəsi yoxdur, eyb yoxdur. Qarğıdalı dənəsi də onu həll eləmək olar. Bu yeməyin hazırlanması üçün düyünün bişməsi 9 dəqiqədir. Bunları da əlavə edirik onun üzərinə və ümumilikdə 17 dəqiqədir. Nə qədər?
18 dəqiqə vaxt veririk. 2 dəqiqə keçmişdə də 20 eləyin. 2 dəqiqə də hədiyyə eləyin. 2 dəqiqə də sizə peşkəş. 20 dəqiqə. 2 dəqiqə də qazandım sənə. 20 dəqiqə vaxt başladı. Qazan. Qazanlar yuxarıda. Yuxarıda cəm. Yuxarıda qazanlar. Mən məsləhət görərdim ki, qəfədandan su götürəksiniz, çünki o da qaynanmış su var. Yaşıl qazanda bişirsəz daha yaxşı olar. Mən bir ata kimi bir ölkü məsləhət verir. Oradan suyu töküb qaçar. Belə olmalıdır, necə olmalıdır buna? Nə əlavə eləsən, daha ləzzətli olar, daha dadlı olar. Amma Cəmilə xanım özü maşallah maşallah mətbəxtə mən görürəm ki, mahirdir. Bəs tava da lazımdır axı, yumurtanı bişirməyə. Bir dəqiqə bunu qoyayım. Hə, əsas suyumuz qaynasın. Cəmilə xanım, bir dənə deyirəm Cəmilə adına uyğun, bəlkə bir dənə mahnı oxuyasınız. Səsim yoxdur, oxusam qaçacaqsınız. Niyə qaçıram ki, buralar deyəm bura? Cəmilə adına mahnı çoxdur əslində. Aha. Bu biraz qaynasın. Bu qaynasın. Mahnı çoxdur əslində. Aha. Amma mənim atam sırf Cəmilə, qızım Cəmilə mahnısına görə adımı qoyub. Hətta mən dünyaya gələndə toy olub bizim nəsildə. Həmin toyda ona çatıb ki, qızın olub. Həmin anda Cəmilə mahnısını sifariş edib. Bəli, sifariş edib və oynayıb. Bu da nədir, hər ikisi bir sanıdır. Bu da yumurtanı yağda qızartmalıdır. Yağda. Sizdən qarışdırıb yağda. İnşallah burada. Cəmilə qızım, Cəmilə. Sağ olsun Seymur, bu mahnını hardansa nənən? Hə, köhnə o magnetofonlar olur ya, arxivlə, o belə enli disklərlə ondan tapdı, çıxartdı. Canlısın, ən belə orijinal formasında. 3 dənə bəsləyirmi? Bəli, məncə bəs edir. Günəy xanım, bəli, hansı yemək daha ləzzətli hazırlaya bilirsiniz? Ümumiyyətcə, qohumlarım tərəfdən, ailəm tərəfdən bütün yeməklərim demək olar ki, bəyənilir. Amma milli mətbəximizi daha gözəl hazırlayıram. İlk öncə onu vurğulayım ki, xəmir yeməkləri məndə heç alınmır. Niyə? Bilmirəm. Xəmir məni sevmir, mən xəmiri sevmirəm. Yox, ola bilər ki, siz agresiv insan deyilsiniz. Yox, agresiv deyiləm, amma xəmir yeməyi məndə alınmır. Ona görə də, əgər bir xanımda az da olsa agresiv yoxdursa, əsəbili yoxdursa, bu həqiqət ya, doğrudan deyil. Psixoloji bir şeydir. Onda xəmir heç vaxt alınmır. Onun xəmiri heç vaxt gəlmir. Adicə mayasız xəmir yoğuranda da onun xəmiri yaxşı alınmır. Bəli, mənim xəmir yeməklərim çox belə, yəni hər dəfə xəmir, ildə bir dəfə xəmir yeməyi bişirməyə qərar verirəm ki, xəmir yeməyi bişirəcəm, uşaqlar sevinsinlər, amma alınmır. Hər dəfə də, bəli, ailəliyəm. İki evladınız var. İki evladım var. O iki evladın ən çox sevdiyi yemək hansıdır? Kənd cücəsi, onun sousu, qızartması, sonra doğa, sonra aş. Yəni, mən uşaqlarım, mən hazırlayanda bir yemək barədə heç bir körlük çəkmirlər. Yox. Hamısını maşallah, maşallah, anaları necə lazımdır. Öz aramızda bu komanda yaman güclü komanda oldu ya. Cəmilə xanımın işləməsinə söz yox. Çox gözəl. Hər bir şey öz qədərində, necə lazımdır istifadə edir. Kərə yağı əridi və burada omleti bişiririk, südlü yumurtanı. Cəmilə xanım, əlavə edək ora, yoxsa yox hələndə. Düyünə etməyəm elə. Düyünə özünüz bilir. Mən heç edəyim elə, əsas özünüz. Məncə pişsin deyə edək. Hə, pişsin. Yəni, qarğana qədər də. Aha. Bəh, bəh. Günəy xanım. Bəli. Xanımlar çox vaxtı mətbəxtə işləyəndə, bir görsən, belləri ağrıyır. Bəli. Və yaxud qab çox yanda, görsən, beldə ağrılar olur. Bəli, duruşdan asılı olaraq, mətbəxtə istər-istəməz çox vaxt belə dururuq. Ümumiyyətlə, hansı, belə deyək də, xırda hərəkətlər var ki, xanımlara məsələt bilərsiniz ki, evdə bu hərəkətləri eləyim. Mən hər zaman, ümumiyyətcə, bu bel çiyinlərində önə tərəf postür bozukluğu deyirik. O olanda istər-istəməz ağrılar olur. O şəkildə, bunu belə əli arxadan birləşdiririk, kamerada göstərirəm bu şəkildə. Arxaya bu şəkildə çəkirik. Bu ilk dəfədən, hə, eləyə biləcək, yəni ilk dəfə bunu eləmək çox çətin olur. Sonra bədən yavaş-yavaş başlayır ona alışmağa, çünki çiyinlər örgəşir buna. Bu şəkildə arxaya çəkirik, hə, hətta evdə yeriyərkən bunu eləyə bilərik. Bu çox yararlı bir hərəkətdir, yəni bu, buraxdığımızda da... Təsəvvür edirsiniz xanımları evdə belə yeriyəm. Ay, çox qəşək alırım, məsələn, düşə bilərəm də burada. Evin, bəli, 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 bu şəkildə. Evin yəsi mənə.
Yalnız ve yalnız burada benim dediklerim keçmeldi. Bilirsiniz, o vaxtdan bizim nənələrimiz, babalarımızla belə bir geriliş var idi axı. Aha. Xatırlayırsınız. Bak, bunun kökü oradan gəlir əslində. O pastan ki, yerdə torpaqla falan, onlar iş görürdülər axı. Onların hərəkət. Həmin o hərəkətlərdə. Həmin o hərəkət bu şəkildə idi da, bu şəkildə gəciblər. İndi bunu biraz biz inkişaf elətdirmişik, müasir formada. Daha yaxşı şəkildə. Aha, çünki daha çox... Bizdə o süfrəçilərdə mən deyirəm onu hər zaman. Mən master klaslar verəndə süfrəçilərə, restoran işçilərinə hər zaman deyirəm ki, əli elə belə bir qayda yoxdur ki, bunu arxaya qoyasan. Əli ona görə arxaya qoyursan ki, sənin çiynindəki düzlük özünü tutsun. Bəli. Və sən qonaqların yanında özünü şax saxlayırsan. Bəli. Həm də ki, o düzgün duruş insanın qarşı tərəfə də o özgüvənindən xəbər verir, mesaj gönlə. O özgüvənli olmaq çox gözəl bir şeydir. Oy, maşallah. Onlar hamısı pilatescidirlər. Başqa hansı hərəkətlər var? Pilatesdə 500-ün üzərində hərəkət var. Aha. Çox hərəkətlərimiz var. Məsələn, xanımlara uyğun da var. Bazardan gəlirlər ağır yüklə. Aha, ağır yüklə gəlirlər. Hansı ki, mən xanımların düzdür, bazara getməsinin tərəfdarı deyiləm. Bəli. Amma yenə də olur da hərdən. Bir, məsələn, dirsəklərin bu şəkildə tutur, bir nəfəs alıb sona qədər, gedə bildikləri qədər bu şəkildə gedə bilərlər. Bir sağa, bir sola. Ayaqlar tərpətmədən. Hə, ayaqlar tərpətmədən. Biz doğru olan bir şeyi sport kimi göstərdik, amma insanlar onu, yəni necə baxarlar, necə yazarlar, necə qarşılayarlar. Əsas odur ki, Allah Cəmilə xanım o bəzi yazarlardan qorusun bizi. Amin. Biri də yanımızda. Bəli, mən indi dostlarımızdan danışmaq istəyirəm. Berkov 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berkov hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar, bir sözlə mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berkovdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Sizə başqa bir məhsul haqda məlumat vermək istəyirəm. Yerli lay-lay vafilləri gigiyenik şəraitdə tam avtomatlaşdırılmış müasir fabrikdə əl dəymədən hazırlanır. Vafillər kakaolu, fındıqlı, qaymaqlı, banallı, çeləkli, kapuçinolu. Ümumilikdə 12 fərqli çeşiddə istehsal olunur. Hər birinin öz ləzzəti var. Hər kəs öz zövqünə uyğun çeşidi ala bilər. Lay-lay vafilləri 100% Azərbaycan məhsuldur. Naxçıvanda istehsal olunur. Nati biskivit və şokolad fabrikinin lay-lay vafilləri bütün marketlərdə var. Qeyd edim ki, lay-lay vafilləri Moskvada keçirilən sərgidə ən yaxşı qida 2019 mükafatına layiq görülüb. Təşəkkürlər dostumuz Natiyə. Oynaq və əzələ problemləri həyat keyfiyyətini kəskin pozur. Bu problemləri aradan qaldırmaq üçün Artex Plaster və Artex Lotion artıq sizin xidmətinizdədir. Artex Plaster yeni innovasiya, özündə 3 növ müalicəvi üsul cəmləyən vasitədir. 12 saat dayanmadan zədələnmiş toxmaya infraqırmızı şua ötürərək ağrı kəsici və hüceyrə səviyyəsində müalicəvi təsir göstərir. Artex Lotion isə 1000 dərdin bir dərmanı sayılan qara zirə və xüsusi müalicəvi bitkilərin efir yağları ilə zənginləşmiş təbii vasitədir. Artex Lotion dəri qatından sorulur, iltihab əleyhinə təsir göstərir, spazmanitik və ağrı kəsici effektə malikdir. Bu xüsusiyyətlər Artex Lotionu oynaq və baş ağrılarında, sinusit və haymaridlərdə əvəz edilməz yardımcı vasitə edir. Artex ağrısız hərəkətdir. Oba marketlər şəbəkəsi brend mallarını da satışını həyata keçirir. Satılan məhsullarda markalara yox keyfiyyətə önəm verilir. Yəni, oba marketlər şəbəkəsi arada vasitə olmadan istehsalçı ilə birbaşa danışıqlar apararaq, brend məhsulların qablaşdırılması olmadan alır və öz marka adı altında istehlakçıya təqdim edir. Oba marketlər şəbəkəsində müasir standartlara cavab verən laboratoriyası mövcuddur. Bir sözlə, oba market hər məhsulun keyfiyyətinə önəm verir, onun markasına yox. Təşəkkürlər oba marketə. Nur çörək isə təbiidir, yoğrulması üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Bu da çörəyin dadını, keyfiyyətini və ləzzətini yüksək edir, onun yumuşaq qalmasını təmin edir. Nur çörək istifadə etdiyi də mədədə köp və ağırlıq yaranmaz. Zavodun müasir standartlara cavab verən laboratoriyası xam mal və hazır məhsulun keyfiyyətinə nəzarət edir və zavodda gigiyenanın qorunması ilə bağlı xüsusi şöbə fəaliyyət göstərir ki, bu da çörəyin istehsalından,
daşınmasına qədər, maşınlardakı onların havalandırma sistemlərinə qədər, piştaxtalar düzülməsinə qədər olan bütün mərhələlərə nəzarət edir. Yəni, Nur çörək təkcə çörək istehsal etmir. Onlar sizin sağlamlığınızı da qoruyur. Türkiyə istehsalı qarğıdalı qidam yağları təbiidir, ləzzətlidir, dadlıdır, keyfiyyətlidir, vitaminlərlə zəngindir. Qidam yağlarından istifadə etdiyiniz zaman evdən yağ qoxusu gəlməz, ağızda acılıq olmaz, mədədə qıçqırma olmaz. Təşəkkürlər qidam yağlarına. Nut krem şokolad yağları İtaliya istehsalıdır, ləzzətlidir ona görə ki, fındıq yağının faiz dərəcəsi yüksəkdir, keyfiyyətlidir ona görə ki, onun tərkibində palma yox, günə baxan yağından istifadə olunur. Təşəkkürlər, Nut Krim Şokolad yağları. Azərbaycanın ən böyük mətbəx mebili mərkəzi olan Mutfaqçı barədə məlumat vermək istəyirəm. Mətbəx mebilləri Almaniyanın Hettich şirkətinin məhsulları ilə təchiz edilib. Mətbəxlərdə suya davamlı panellərdən istifadə edilir ki, bu da mətbəxin uzun ömürlü və yüksək keyfiyyətdə olmasını təmin edir. Mutfaqçı dizayn və mətbəx mərkəzində klassik, modern, vintage stilli və ən çox fasaddan ibarət istənilən zövqə uyğun mətbəx mebili tapmaq olar. Müştərilər öz mətbəx otaqlarını ödənişsiz dizayn edə bilərlər. Mükəmməl dizaynlardan yüksək keyfiyyət və münasib qiymətdən razı qalacaqsınız. Ünvan Həsən bəy Zərdabi prospektdə 12, telefon nömrəsi 050-203-3300. Və Fayda Tikiş kampaniyasına təşəkkürlər, təşəkkürlər. Tiramisu jurnalı, Tiramisu jurnalı bütün marketlərdə satışda var və hər kəs bundan alıb istifadə edə bilər yeməklərin hazırlanmasının. O dəsturları yalnız və yalnız ən düzgün dəsturu Tiramisu jurnalından əldə edə bilərsiniz. Təşəkkürlər, elə bu jurnalın baş redaktoru Günnar xanım sizə. Vaxtımız da bitir. 6, 5, 4, 3, 2, 1. Cəmilə xanım. Ha, Cəmilə xanım. Bəli, dağıtmışam oralar. Belə, bravo. Doğrudan. Belə, sən. Belə, doğrudan da gözəl, ha. Hər bir şey tam qədərində. Çox sağ olun. Mənim o aşbazlar gəlir də. Başa salıram. 4 dəfə, 5 dəfə onlar heç belənçi tam aydın bişirə bilmirlər. Bir dəfə deməklə tam ortaya bax belə möhtəşəm, gözəl görünüşlü bir yemək çıxarmaq hər adamın da işi deyil. Bacaran bilinir də. Gəlin belə eləyik. Mən bunu aparam Münsifə, siz də bunu aparın rəqiblərə. Aparaq da. Könül, sən mən zəhərləmişdin amma mən elə fikrimdəyəm. Rəngi bu gündədir. De ki, dadına baxasam. Gəl, kim oxuyayım, yiyə bilmərəm axı. Zəhərlənirəm sonra. Yəni, bu düyü pişməyib. İçində qayğanaq, qarox. Düyü, qarox, yumurta. Daha doğrusu qayğanaq. Yox. Famil Hüseynov, minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Demək olar ki, duzdan ümumiyyətlə istifadə olunmayıb, nə duz, nə istiyod. Çox təəssüf. Anamı yeməyindən yoxdur. Elə bu xanımlar da. Ana olanları da var, ana olacaqları da var. Elə onların balaları da bu sözü hər zaman deyəcək ki, anamın yeməyindən yoxdur, amma Famil müəllimin yeməyindən doğrudan da yox deyir. Sağ ol, ayaq. Ustam olduğuna görə demirəm, Famil bəy, xoş gördük. Xoş günü görür, ağa kərim. Yeməklər necə idi? Düzdə deyim, birinci salatın dadına baxanda mən bir şey başa düşmədim. Elə bir salat, ümumiyyətlə, dad deyilən yox idi bir şey. Dad deyilən yox. Heç bir ingredientin dadı gəlmir. Heç bir ingredientin dadı yox. Bəs ikinci yemək? İkinci yeməyin duzu olsaydı, deyərdim ki, əladır. Bir balaca duz əlavə eləsəydi, yemək... Bu deməkdir ki, bugünün qalibi... Bravo, təbriklər, təbriklər və
hediyeleriniz gelecek. Hediyeleriniz sponsorumuz Nati'den şirniyatlar. Nati'nin şirniyatları her zaman sevilen. Konak gittiğiniz zaman istediğiniz gibi çaylarla bunları loş edebilirsiniz. Soil parfümleri 3-4 gün kalıcı ətirleriyle her zaman sevilir. Herkesin zevkine uygun ətirler de istehsal edir. Nur çörek, eviniz ruzulu, bereketli olsun Nur çörek ile birlikte. Nur çörekden sizden. Çok tatlı. Körlün kızının adı Nur'du. Benim kızımın adı Nur'du. Ooo, bu onun çöreğiydi. Nur'a buradan salamlar ve Tiramisu jurnalı. Bütün marketlerden elde edebilirsiniz. Tiramisu jurnalda hediyeniz. Teşekkürler iştirakınıza göre hanımlar. Bize verirsiniz o jurnaldan. Size de veririm. Ben gözümüzden. Elə dördünüze de vereceğim jurnaldan. Baş istedim. Ben yeter ki her bir hanımın evinde həmin o tiramisu'dan olsun. Famil Bey, teşekkürler. Çok sağ olun. Bayağı bir söz dedi ya. O sözü indi de. Son nefese kadar diyeceğim. Hemşe diyeceğim. Anamın yemeğinden yoktu. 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 Yok. Anamın yemeğinden yoktu. Anamın yemeğinden yoktur verilişini izleyebilmemişsiniz. Oradaki maraqlı anları kaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abone olun ve verilişimizi rahat rahat izleyin.